Sən çay içirsən elə bil, mən də susamışam lap. Susamısan, get özün götür işlə, bənövşə. Nə dedim, niyə belə reaksiya verirsən? Dedim, susamışam da. Üzülür sayılım, mən əslində başqa bir şey əsəbləşmişəm, onun acığını elə bil. Bir balaca səndən çıxmış kimi oldum. Başa düşürəm, başqalarını əsəbləşə bilərsən, amma onun acığını axı məndən çıxa bilməzsən. Düz deyirsən əslində, elə mə, elə biz də bugün bu barədə danışırdıq, hə? Hə, ondan danışırdıq. Maylar, salam. Bayaqki keçidə fikir verməyin, bu sadəcə bir keçid idi. Amma verilişdən qabaq istəyirəm sizə Emili təqdim edeyim. O bizim təzə Maykdır və bugündən etibarən bizimlə olacaq. O ki, qaldı mövzumuza, bəli, biz bugün aqressiyadan danışırıq. Salam gənclər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bənövşə, sən nə vaxt aqressiv olursan? Ac olanda, bəs sən? Həmişə. Həmişə? Bəs görəsən, gənclər nə vaxt aqressiv olur? Çünki axı bu, hər kəsdə dəyişən bir prosesdir. Elə biz ona görə də bugün bir sorğu keçirmişik. Gəlin, öncə sorğumuzu izləyək. İzləyək. Nə vaxt aqressiv olursunuz? Həmişə aqressiv oluruq. Mən əsasən insanlar bir-birinə hörmətsizlik edəndə, bir-birinə köməyin ehtiyacı olanda, onlara fikir verməyəndə, bir-birimizin sözünü kəsəndə, daha çox hörmətsizlik eləmək, get-gedə insanlığını itirməyə doğru yol olduğunu düşünürəm şəxsən. Danışanda söz kəsmək, bir-birinə qarşı hörmətsiz davranmaq, milli mənəvi dəyərlərin alçaldılması. Yəni bunun bəzi şeylər var ki, məncə zarafatını eləmək olmaz və bunu zarafatını eləyəndə bir qədər də alçaltmış olurlar. Yəni məncə mənə ən çox aqressiv edən şey budur. Mən özüm hər şeyə hörmətlə yanaşıram, yəni mənim fərq eləmir. Tamam, insan hər şeydən razılaşmaya bilər, amma yenə də hörmət göstərmək lazımdır. Semestr imtahanları yaxınlaşanda. Ac vaxtıma kimsə gəlib düşəndə. Bir kombin yarada bilməyəndə aqressiv oluram, bir də çox ac olanda. Belə hər gün də ola bilir, yəni sinirlərim çoxdur. Hər gün əsəbləşə bilirəm, amma sakit günlərim də olur. Studiyamızın qonağı psixiatr həkim Orxan Fərəci idi. Xoş gəlmişsiniz Orxan. Xoş gəlmişsiniz. Biz bugün aqressiyadan danışırıq və istəyirik elə ilk olaraq ondan başlayaq. Aqressiya nədir? Aqressiyanın kökündə nə dayanır? Aqressiyanın kökü... Yəni, biz bu məsələlərə həmişə fərqli istiqamətlərdə baxırıq və bu fərqli istiqamət dediyim, bax, bioloji kökü var, psixoloji kökü var, sosial kökü var. Bioloji kökü odur ki, yəni, ümumiyyətlə, aqressiya yəni, normal bir duyğudur. İnsanda saldırganlıq, şiddət, yəni bir yerə qədər normal bir duyğudur və biz o vaxt bunlara problem kimi baxırıq ki, bu artıq konkret ona zərər verməyə başlayır. Bu şəxs bu məsələlərə görə bütün sosial əlaqələri itir, o insan artıq cəmiyyət tərəfindən qəbul olunmamağa başlayır, artıq xəstəlik həddinə çatır. Yəni biz artıq bunda biz problem kimi görürük və kökü genetik şeylər var. Genetik nədir? Yəni misal üçün əkiz, eyni yumurta əkizləridirsə, biri aqressiv saldırgansa, 90% digəri də belə olacaq. Yəni bunun əslində genetik bir yönü olduğunu göstərən bir şeydir. İki, biolojik olaraq testosteronla bir əlaqəsi olduğunu göstərir. Yəni, testosteron biliriz, kişilərdə olan, düzü qadınlarda da var, amma kişilərdə olan bir hormondur və ona görə də o kişilərin daha aqressiv olmalı səbəbi testosterondur və çox maraqlı başqa bir detal var ki, kişilər yaşdaşdıqca, qocaldıqca o sakitləşməsi, müdrikləşməsi deyil, o testosteronun səviyyəsi birisi düşür. Düşür və insan o axıl yaşlarda daha sakit olur, daha rahat olur. Sonra hətta belə bir araşdırma var, testosteron səviyyəsi, bilirsiniz, bədən quruluşuna da təsir edən bir şeydir. Yəni, testosteron nə qədər çoxdursa, sifət o qədər enli olmağa başlayır, sifətin quruluşu, əzələ kütləsi artmağa başlayır və ona görə də bizdə həmişə o təsirat var, sifəti enli adamların, əzələ kütləsi iri olan adamların aqressiv olma ehtimalı bizdə yaranır ki, bunun əslində müəyyən bir bioloji kökü də var. Yəni, siz bir həkim kimi görkəmə görə əslində təyin edə bilirsiniz? Deyil, yəni həmişə deyil. Həmişə deyil. Yəni, elə şey var ki, bəli, mən net deyərəm ki, bu görkəm bu falan şey üçün keçərlidir, amma yanılma ehtimalını çox yuxarı. Yəni, bir insanı müayinə etmədən onun haqqında bir diaqnoz qoymaq, onun haqqında bu belədir demək, yəni elmi falçılıqdan başqa bir şey deyil də. Yəni, bu doğru bir şey deyil, etik bir şey deyil ən azından. Və bir də psixoloji tərəfləri var təbii ki. Psixoloji tərəf nədir? İnsan aqressiyadan özünü bir növ qorumaq məqsədi daşır. Yəni, özünü qorumağa çalışır. Təhlükə gördüyü yerdən ya
döyüşəcək ondan ya da qaçacaq. Yəni klassik bildiyimiz ya döyüş ya da qaç texnikasıdır və bu illərdir. Yəni yaradılışla, təkamüllə gələn bir prosesdir. Yəni bu heyvanlarda da belədir, insanlarda da, təbiətdə də bu belədir. Və bir də ən çox belə daha çox sosio-kültürel məsələ var ki, misal üçün eşidirik ki, deyirlər bəzi məhəllələr var ki, Bakıda aqressivdirlər. Yəni bunun kökü əslində yəni bir-birinə baxıb öyrənmiş davranışlardır. Uşaqlarda deyək ki, aqressiv ailələrdə böyük. Təbii-təbii, ətraf mühitin təsiri var. Sonra kütlə davranışlarının təsiri var. Məsələn, deyək ki, sosial şəbəkədə normalda sənə deməyəcək sözü çox rahat bir şəkildə YouTube-da rəis hissəsinə yaza bilərlər, TikTok-da rəis hissəsinə yaza bilər. Bir şəkildə tapırsan ki, yəni niyə mənə belə bir şey yazmışsan? Yəni o anda izah verə bilməyəcək. Çünki baxır ki, başqaları da yazır. Qoşulur ora, yəni sanki tapılmayacaq, sanki məsuliyyətini dərk etmir. O da bir saldırganlıqdır, o da bir aqressiyadır. Düzü, pasiv bir aqressiyadır, yəni birbaşa da ola bilər əslində, amma adi incitmək belə. Yəni o qədər xırda detal var ki, məsələn, mən sizə deyə bilərəm ki, Bənövşə, axır ki, özünə yaraşan saç stilini tapdın. Yəni bu pasiv aqressiyadır, yəni demək ki, sənə indiyə qədər yaraşmırdı. Mən sənə bunu demirdim, amma deyirəm ki, bu yaraşıb, amma pasiv bir şəkildə deyirəm ki, axır ki tapdın da, yəni niyə qədər tapmırdın, bu yaraşdı sənə. Yeri gəlmişəm mənim elə pasiv-aktiv aqressiyadan biraz danışaq. Bə, bə. Deyirən görə pasiv aqressiya, aktiv aqressiyadan daha üstündür. Yəni təhlükəlilik baxımından, yəni nə baxımından təhlükəlidir? Deyək ki, aktiv aqressiyanı siz görə bilirsiniz, bunun ola biləcəyi ehtimallarını düşünürsünüz və bir növ sanki bir qorunma mexanizmi, qorunma moduna keçirsiniz. Amma pasiv aqressiyada bu belə olmur. Yəni bu daim yavaş-yavaş olur, altdan-altdan olur, heç gözləmədiyiniz, nə bilim, dostlar tərəfindən, yaxınlar tərəfindən olur. Yəni xüsusən bunu biz münasibətlərdə görürük, ailələrdə, sevgili münasibətlərində. Burada çox olur o pasiv aqressiya, deyək ki, adi bir şey, deyək ki, xüsusi qadağalar, bu da bir pasiv aqressiya ola bilər. İfrat qısqançlıq, bu da bir pasiv aqressiya ola bilər. Hansı ki, daha net, daha açıq bir şəkildə demək olar bəzi şeyləri, amma altda yatan səbəb deyək ki, qısqançlıqdır, amma bu onu filan geyimi icazə vermir və dolayısıyla demir ki, səni qısqanıram, amma yəni bu geyim sənə yaraşmır bu şəkildə deyir. Sanki daha kübar bir tərzdə ifadə edir, amma faktiki bu da bir pasiv aqressiyadır. Yəni hansı ki, net bir şəkildə deyilməyi, yəni biz o aqressiyanı həll etmə yollarında açıq danışmanın tərəfdarıyıq, yəni açıq-açıq, yəni nə hiss etdiyini, duyğularını rahat bir şəkildə deməlisən ki, bunun qarşılanılı və müzakirə həll olmalıdır. Yəni bu baxımdan bəli, o təhlükəlidir deyə və qarşındakı insan, bəzən biz özümüz bunu başa düşmürük ki, yəni bu aqressiya niyə oldu? Yəni, çünki o qədər dolayısıyla gələn bir şeydir ki, yəni dirək nəyə bağlı olduğunu bilməyəsiniz. Yəni deyək ki, nə baxsa sənin ad gününü təbrik etmir və sən başlasan buna qarşı soyuqluq etməyə. Sən də onun ad gününü təbrik etmirsən, xoş bir uğuruna sevinmirsən, o da fərqində deyir ki, bu mən niyə təbrik etmədim? Hansı ki, yəni siz də onun vaxtı təbrik etmirsən, amma bunun daha rahat yolu nə idi? Gəlib deyirsən ki, yəni deyəsən unutmuşsan mənim ad günüm idi və mən bunu səndən gözləyirdim. Yəni bu problemin daha rahat həll olar. Yəni olmayan da artıq başa düşmək olmur ki, yəni Emil mənə niyə qarşı aqressivdir? Ya, bəlkə də 2 il bundan qabaq Emillə görüşəndə Emil məndən mehriban görüşmədi. Yəni qala bilər mənim beynimdə, daxili bir aqressiya çevriləcək, sonradan pasiv bir şəkildə Emilə qarşı Emil başa düşməyəcək ki, ümumiyyətlə Orxan Emillə niyə belə davranır? Daxili aqressiya. Aqressiya hissim var və onu boğmağa çalışıram. Amma bu həm də mənim özümə pis təsir göstərir. Yəni yəqin ki, razısınız ki, aqressiyanı boğmaq çox yolu deyil. Bəs necə eləyim ki, bu aqressiyamı ətrafa sıçratmadan həm də öz içimdən kənara atım? Bu artıq bir mərhələdir də. Yəni siz bu mərhələyə bunu həll etmə bu artıq biraz belə necə deyim, biraz kamillik səviyyəsidir. Biraz insanın yetişmə səviyyəsi, intellekt məsələsidir biraz. Yəni hər kəsin fərqli həll etmə bacarıqları var və bu da kültürə görə dəyişən bir şeydir. Yəni bizim cəmiyyətdə xüsusən bu kişilərlə bağlı bir şeydir. Yəni duyğularını çox rahat ifadə edə bilmirlər. Bəzisi ayıb sayılır, bəzisi. Yəni doğrudan da bunun ən yaxşı yolu budur. Yəni danışaraq həll etmək. Aqressiyaya qarşı bizdə immunitet yaratmaq olarmı? Necə yaradaq onu? Yəni biraz çətin bir məsələdir. Bu sualı verəndə mənim yadıma öz uşaqlığımda oxuduğum bir hekayə düşdü. Səhv etməyimsə Salam Qədirzadənin bir hekayəsi idi.
Deməli, hekayə motivi necə idi? Bir şəxs gedir həkimə ki, mən əsəbləşirəm. Ne deyim ki, mən əsəbləşməyim ümumiyyətlə. O da həkim deyir ki, yəni mümkün deyil də belə bir şey mümkün deyil. Yox da siz mənə bir dənə şey deyin, mən bunu eləyəcəm. Həkim nəsə yazır ona verir ki, səhv etmirəm, səhv obrazın adı lazım idi. Yəni, lazım, sən bu xalqa lazımsan, əsəbləşmə. Hər əsəbləşəndə çıxart buna bax. Və bu hər dəfə çıxarıb baxır, qonşuda adam ölür getmir, ev yanır getmir, uşaq yıxılır, vecin alınır və bir nəhədən sonra həkimə gedir, deyir ki, həkim, mən əsəbləşmirəm artıq, heç nə vecimə deyil mənim. Doğrudan da baxıram, lazım bu xalqa lazımdır və deyir ki, indi səni başqa bir adamın yanına göndərəcəm. Get filan otağa və filan otaqda hekayə belə bitir ki, filan otaqda gəlir və görür ki, yazılıb baytar. Yəni artıq bu duyğuların itirilməsi bir heyvani instinktə çevrilir. Yəni bu mümkün deyil. Yəni ki, heç əsəbləşməyəsiz, heç aqressiya verməyəsiz. Yəni belə bir immunitetin yaratmaq olar. Bunun üçün xüsusi məşqlər, xüsusi insan özü deyəcəm, özünü buna hazırlamalıdır. Deyək ki, evdən çıxarsınız, siz bilirsiniz ki, Bakı şəhərində 8-9 arası nəqliyyatın sıx olduğu bir vaxtdır və siz başa düşməlisiniz ki, burada siz tıxaca düşəsiniz. Onu qəbullanmaq lazımdır. Bunu qəbullanmaq. Ya bunu istəmirsənsə, sən yarım saat daha tez çıxmalısan. Yəni sən planlamalısan bunu. Və kim və tıxacın günahkarı sən də deyilsən, kimsə qarşına sürdü, o da deyil. Yəni bu bir meqapolisdir. Burada olma ehtimalı yuxarıdır və bununla yəni bu gündəlik məişətdən gələn bir şey olduğu üçün bu misalı çəkdim mən. Yəni immunitet yaratmaq üçün bəli, yəni sən birinci fikirləşməsən, məni ən çox nə qıcıqlandırır, mənə aqressiv nə edir? Tıxacdır mı? Tıxacı bu şəkildə həll eləyəsən. Yəni başqa variant yoxdur. Ya hamıdan tez gedəsən, ya hamıdan gec gəlməyə başlayasan, ya da bununla razılaşasan ki, mən bura düşəcəm, səbəbini oturub gözləyəcəm. Cəmaət necə mən deyilə. Sevgi necə aqressiyaya çevrilir? Belə deyək, bir insanı sevirsən, evlənirsən, bir müddət xoşbəxt olursan, daha sonra bu çevrilir aqressiyaya, artıq təhqirə, daha sonra dava, dalaş, onu döyür, hətta bu hal gətirib ölümlə belə nəticələnə bilir. Bəs onda bu psixologiyanın alt qatında nə yatır? Burada bu necə aqressiyaya çevrilir? Və bundan insanlar özünü necə müdafiə eləsin, necə qorusunlar? Gəlin görək, ümumiyyətlə, o doğrudan sevgi idi, yoxsa yox. Birinci buna baxmaq lazımdır. Çünki mənə görə düzdür, subyektiv fikrimdir, bəzən yanlış anlaşıla bilər. Mənə görə seçim eləyəndə üç əsas faktor var ki, bunların heç olmasa biri ödənməyini istəyirəm həmişə. Bir nədir? İntellektual bərabərlik. Yəni bu cütlüklərin intellektual bərabərliyi olmalıdır. İki, xarici görünüş bərabərliyi. Bu adamlar yaraşmalıdır bir-birinə. Üç, nə qədər belə mənfi baxsaq da maddi bərabərlik. Yəni çox kəskin maddi fərq olmamalı. Yenə deyirəm, subyektivdir. Heç bir elmə əsas, heç bir məqaliyə, heç bir araşdırmaya dayanan bir şey deyil. Sadəcə Azərbaycanda böyüyən, bu regionun psixologiyasını yaxşı müşahidə edən biri kimi deyirəm ki, yəni bu üç şey ödənəndə çox uğurlu ailələr ola bilir. Amma sizin dediyiniz məsələ ki, bəzən çox yaxşı başlayan, məsələn, biz çox çox rastlaşırıq, deyək ki, nişanlı vaxtı belə deyildi, evləndən sonra dəyişdi. Burada artıq bir siz aqressiya gələn tərəfin psixoloji vəziyyətinə baxmaq lazımdır. Bəzən şəxsiyyət pozuntuları olur ki, çox yaxşı özlərini maskalaya bilirlər, çox yaxşı duruma görə yalan danışa bilirlər, boynuna heç nə qoya bilməzsiniz o adamların. Yəni baxmaq lazımdır, yəni bu xarakter. Yəni böyük ehtimal psixoloji bir problem var altında. Yəni o öldürmə həddinə çatırsa, öldürmə düşüncəsinə çatırsa, çünki bu çox ciddi bir məsələdir. Öfkə kontrol pozuntusu ola bilər, dediyim kimi antisosial tip şəxsiyyət ola bilər, border şəxsiyyət ola bilər, maddə istifadəsi ola bilər. Yəni bunlar artıq ciddi məsələlərdir. Bunlar çox araşdırılmalı məsələlərdir. Birdən-birə bu qədər dəyişmə mümkün deyil. Yəni hətta düzü çox deyil, amma şizofreniya ola bilər, şübhələr gələ bilər beyninə. Yəni, tamam, bunlar deyək ki, uç keyslərdir. Normal bir şeydən danışaq, yəni normal gedişatdan danışaq. Burada da yəni, iki fərqli insandır, yəni sosial statuslarımız fərqlidir. Deyək ki, Emil çox yaxşı dostdur, amma yaxşı övlad deyil. Və yaxud çox yaxşı övlad, çox yaxşı qardaşdır bacısı üçün, amma qardaş üçün yaxşı qardaş deyil. Yaxşı dost, yaxşı həyat yoldaşı olmaya bilir. Yəni bunlar sosial statuslardır və o statusları daşımaya bacarmaq lazımdır. Yəni hər statusun özünün yaxsız bir məsuliyyəti var. Yəni sənin qardaş kimi məsuliyyətin başqadır, həyat yoldaşı kimi məsuliyyətin başqadır.
Və insan bəzən o komfortuna öyrəşir, insan bəzən o illərdir yaşadığı. Deyək ki, sən dostlarınla görüşürdün, hər gün ikidə, birdə gəlirdin, subay vaxtı bu problem deyil, amma siz artıq ailə qurandan sonra, yəni 10-11-də evə gəlmək kimi artıq bir öhdəliyiniz var. Nəsə biraz fərqli formada yanaşıram. Sizcə belə ola bilər. Yəni dediyiniz bütün kriteriyalar gözlənilib, insanlar tamamilə bir-birinə uyğundur. Sadəcə bu aqressiv olan, aqressiv insanlar həm də özünə zərər verməyə meyllidirlər. Bir müddət sonra sevdiyi insanla o qədər doğmalaşır ki, artıq onu özü kimi görür və ona da özü qədər zərər verməyə başlayır. Bu da yəni həmin bu münasibətin dəyişməsinin bir hissəsi ola bilər, amma siz neçə dənə belə adam tanıyırsınız? Bilmirəm. Sadəcə yəni, çox azdır da. Yəni biz daha çox kültürdə daha çox gördüyümüz keyslərdən danışmağa çalışırıq. Yəni adətən orta statistik Azərbaycanlı ailəsi belə gedir adətən. Yəni sizin dediyiniz nümunələr təbii ki var. Mümkündür. Təbii ki o qədər çox sevər ki, yəni özü kimi davranır amma yəni bu çox azdır da. Yəni gəlin etiraf eləyək ki, o qədər də çox deyil bu ki, yəni sevdi və belə də özündə itdi o tasavvuf dinləndisə fənafillaha çatdı özündə qarşı tərəfi özü kimi gördüm. Biraz çətin keyslərdir. Yəni məişətdə çox sıx rastlaşdığımız şeylər deyil. İstəyirik aqressiyaya bir də fərqli baxaq. Aqressiya həmişə pisdimi yoxsa onun müsbət dəyişikliyi yaradır? Yox, təbii ki, əlbəttə ki, yəni müsbət tərəf. Yəni bu duyğular ümumiyyətlə yerində olarsa hamısı yaxşıdır. Yəni aqressiyanın təbii ki, yəni müsbət, yəni deyək ki, siz biraz fərqli baxaq da, yəni xoş şeylər də yaşaya bilərsiniz, aqressiv olmaq, yəni o şiddətə çatmırsa, yəni bir növ özünü müdafiə mexanizmidir. Yəni siz ətrafdakı insanlardan da sanki özünüzü qoruyasınız, amma bu daimi tətkikdə olmaq tipində olmamalıdır. Yəni bir mənə təhlükə gələcək və mən aqressivəm, hamını özümdən çəkeyim, özüm. Yəni sosial fobik insanlarda bu olur, utancaq şəxslər olur ki, fikirləşir ki, bura gəldim, birdən burada məndən artıq zarafat eləyirlər. İçəri girən kimi özünü qorumaq üçün özünə əsəbi göstərir. Ki, baxın, mənə zataşmayın, mənə zarafat eləməyin. Çünki, amma əslində istəyir zarafat eləsin. Sadəcə sosial fobikdir, utanır, pərt olmaqdan qorxur. Və içəri girən kimi özünü qoruma moduna keçir və hamıya agresiv davranır. Yəni, bu səviyyədə də bir şey deyil, amma adamın bir, necə deyim, o bariyerləri olmalıdır. O bariyerlərin o qoruma mexanizmlərinin biri deyil, o agresiyadır. Amma yerində, yerinə görə, şiddətinə görə onu kontrol etmək. Yəni, yetkin insan bunu kontrol etməyi bacarmalıdır. Yəni, önəmli olan kontrol etmək. Məqsədli şəkildə, belə deyək, məqsədli şəkildə aqressiya göstəricisinin hansı fəsadları gətirib çıxara bilər? Yəni, məqsədli şəkildə insanı manipulyasiya eləmək üçün, necə ki, siz dediniz, bir məkana gəlir, fikirləşir ki, burada məndən artıq bir zarafat eləyərlər. Buna görə də mən məqsədli şəkildə özümü aqressiv göstərməyə çalışıram ki, məndən zarafat eləmir. Bunu hansı fəsadlara gətirib çıxara bilər? Yəni, fəsadlar münasibətlərə təsir eləyəcək. Yəni, onu başa düşməyəcəklər ümumiyyətlə ki, yəni, burada bu niyə belə davranır? Gələn dəfə onu o kütlə qəbul eləməyəcək. Sizə deyəcəklər ki, ona denən gəlməsin, onu gətirmə gələndə. Yəni, belə-belə tək qalmağa başlayacaq, dost çevrəsi azalmağa başlayacaq, insanlar sevməyəcək. Hansı ki, yenə deyir amma, əgər bu sosial fobiksə və bunu ona görə eləyirsə, o əslində pis bir adam deyil, agresiv bir adam deyil. Sadəcə, özü pis vəziyyətə düşməsin deyə, yəni o necə ki, o bunun ən yaxşı nümunəsi təbiətdədir də. Yəni pişik deyək ki, belini qabardır və aqressiv moda keçir ki, yəni məndən işiniz olmasın. Amma hansı ki, bilir ki, pişik çox belə də sevəcən bir heyvandır özünü. Yəni sosial fobiklər də belədir. Yəni bunu etməyin fəsadı bu olacaq. Yəni sosial əlaqələri itəcək. Dostları ya olmayacaq, ya çox az olacaq. Və o az olan dostlarını da başqa cür bezdirəcək. Yəni, bu şəkildə olacaq. Orxan bəy, çox sağ olun. Sizlə bu mövzu ətrafında saatlarla danışmaq olar. Çox sağ olun, çox təşəkkür edirik gəldiyiniz üçün. Çox maraqlı bir söhbət oldu. Mən təşəkkür edirəm. Sizlə bu mövzuda inanın saatlarla danışmaq olar. Çox sağ olun. Çox sağ olun. Aqressiya elə bir mövzudur ki, bu vaxta qədər bu mövzuda çox filmlər çəkilib, kitablar yazılıb, bir sıra incəsənət nümunələri yaradılıb. Sən bizə aqressiya mövzusunda nə tövsiyə eləyə bilərsən? Aqressiya mövzusunda 2019-cu ildə çəkilən Joker filmini tövsiyə edə bilərəm. Düzdür, onun motivləri aqressiya əsasında olsa da, amma məncə izləməyə dəyər. Yeri gəlmişəm, bu yaxınlarda ikinci hissəsi də kinoteatrlarda artıq gedir. İzləmişəm. İzləməmişəm. Mən də. Amma izləməyi planlaşdırıram. Aha.
Mən də istəyirəm bu mövzuda bir kitabdan danışım. Söhbət Jack Plank'ın 1996-cı ildə yazdığı Döyüş Klubu kitabından gedir. Bu kitabda da aqressiya mövzusu, cəmiyyətin bizə, fərdin cəmiyyətə təsiri geniş şəkildə ələ alınıb. Eyni zamanda 1999-cu ildə kitab əsasində film də çəkilib və hətta onu da deyim ki, bu kitab və film populyar olandan sonra real həyatda da bir qrup şəxslər Döyüş Klubu adlı təşkilatlar yaradıblar. Amma Bönövşə, biz agresiv filmlərə baxsaq da, kitablar oxusaq da, buradan elə nəticə çıxarmalı deyilik ki, biz agresiv olmalıyıq. Biz mümkün olduğu qədər agresiyadan uzaq qalmalıyıq. Yəni. Düzdür, bu tip ədəbiyyat nümunələri, filmlər əslində elə nəticə çıxarmaq üçündür. Aqressiyanın iki forması var. Pasiv və aktiv aqressiya. Və iddialara görə əslində pasiv aqressiya aktiv aqressiyadan daha təhlükəliymiş. Elə bu mövzunu araşdırdığımız bir sujetimiz var. İzləyək. Aqressiya iki formada özünü biruzə verir. Pasiv və aktiv. Aktiv aqressiya açıq şəkildə qışqırıq, təhqir və ya zorakılıqla özünü göstərir. Lakin pasiv aqressiya daha təhlükəlidir. Çünki onu tanımaq, təyin etmək çətindir. İnsanlar narazılıqlarını sarkazm, susqunluq və gizli manipulyasiyalarla göstərirlər. Araşdırmalar göstərir ki, müasir cəmiyyətdə pasiv aqressiya daha geniş yayılıb və münasibətlərə ciddi zərər verir. Statistikaya görə romantik münasibətlərdə 70%-dən çox insan pasiv aqressiya ilə qarşılaşır. Bu uzun müddətli emosional zərər yaradır və bəzən çox ciddi fəsadlara gətirib çıxarır. Tədqiqatlar göstərir ki, pasiv aqressiya nümayiş etdirən insanlar arasında depressiya riskinin 40%-ə qədər artdığı müşahidə olunub. Bu səbəbdən emosiyaları açıq ifadə etmək həm münasibətləri, həm də zehni sağlamlığı qorumağın ən yaxşı yoludur. Hər bir ölkənin tarixinin ən şanlı məqamlarından biri zəfər anıdır. Sırada zəfər tariximiz rubrikasıdır. Munis Abbaslı 18 mart 2000-ci ildə Beyləqanda doğulub. 2007-ci ildən məktəbə gedərək təhsil həyatına başlayıb. 2020-ci ildən isə Azərbaycan Silahlı Qüvvələrində xidmət etməyə başlayır. O, vətənini sevən, torpağı uğrunda döyüşməyə hazır olan bir gənc idi. 2020-ci il 27 sentyabr tarixində müharibə başladığında Munis Füzuli uğrunda döyüşlərə qatıldı. Vətəni üçün mübarizə aparan bu cəsur əskər oktyabrın 14-də döyüş zamanı həlak oldu. Munis Abbaslı şəhidlik statüsü aldı və onun xatirəsi Azərbaycanın tarixində əbədiləşdi. Ölkə prezidenti İlham Əliyev tərəfindən vətən uğrunda, Füzulinin azad olunmasına görə və igidliyə görə medalları ilə təltif edildi. Bu mükafatlar onun vətəni olan sevgisinin və fədakarlığının simvolu oldu. Munis Abbaslı mübarizəsi ilə gənc nəsillərə ilham verəcək bir qəhrəman kimi adını tarixə yazdırdı. O, azadlığın simvolu olaraq daim xatırlanacaq. Dostlar, bugün biz aqressiya, onun yaranma səbəbləri və onun ətraf mühitə təsiri haqqında danışdıq və biz gördük ki, aqressiya tək fizioloji olaraq deyil, həm də pis. Doyum, mən də danışım, deyil, ancaq sən danışırsan. Danış, danış. Yəqin sənin verilişin əvvəlindəki aqressiyan mənə keçib. Təbii ki, bu da bir zarafat idi. Düzdür, bu da bir zarafat idi, amma biz bugün öz hisslərimizi, aqressiyamızı cilovlamağı öyrəndik. Onu da deyək ki, əgər aqressiya varsa, həmçinin müdafiə etməyi də bilmək lazımdır və növbəti buraxılışlarımızın birində biz özünü müdafiədən danışacağıq. Belə, dostlar, əgər verilişimizi bəyəndisə, bu rəy və təkliflərinizi sosial şəbəkələrdən bizə yazmağı unutmayın. Sağ olun, sağ olun, sağ olun.